وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. بسم الله الرحمن الرحيم، الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعد، أما بعد. Sonra şeyh buyurur ki, rahimehullah, o vaxt ki təkfirdə o tərəfləri qeyd elədi, tərəflərdən danışır. Birinci tərəf dedi ki, ifrata varanlar xavariclərdir. İndi isə ikinci sinifə keçir, ikinci tərəfə. Hansı ki, ifrata varıblar. وَالطَّرَفِ الثَّانِ الطَّرَفُ الْمُتَسَاهِلِ الَّذِي لَا يَرَى أَنَّ أَحَدًا يَكْفُرُ وَأَنَّ مَنْ قَالَ لَا إِلَهَ إِلَّا اللَّهُ فَهُوَ مُسْلِمٌ وَلَوْ فَعَلَ مَا فَعَلَ وَلَوْ دَعَا غَيْرَ اللَّهِ أَوْ ذَبَحَ لِغَيْرِ اللَّهِ لَوْ فَعَلَ أَيَّ فَعْلٍ يَقُولُونَ لَا يَكْفُرُ وَهُوَ يَقُولُ لَا إِلَهَ إِلَّا اللَّهُ فَسُبْحَانَ اللَّهِ مَنْ قَالَ لَا إِلَهَ إِلَّا اللَّهُ لَا يَكْفُرُ إِذَا فَعَلَ النَّوَاقِضَ لَا إِلَهَ إِلَّا اللَّهُ لَا بُدَّ أَنْ يَعْمَلَ بِمُقْتَضَاهَا يعرف معناها ويعمل بمقتضاها فإذا كان يقولها بلسانه ويخالفها بأفعاله ومعتقداته وأفكاره فإنه يكفر وإن كان يقول لا إله إلا الله لأنه ناقضها في اعتقاده وأقواله وأفعاله ولهذا قال صلى الله عليه وسلم لما ذكر أن من قال لا إله إلا الله فإنه يحرم ماله ودمه قال إلا بحقها أي إلا بحق لا إله إلا الله وهو أن يلتزم بها ويعمل بها ويتجنب ما يناقضها وينافيها من العقائد والأقوال والأفعال الكثيرة فليس كل من قال لا إله إلا الله يحكم باستمراره على الإسلام إلا إذا تجنب هذه النواقض وابتدع عنها. Tayyib. Sonra Şeyx Rəhməhullah deyir ki, ikinci tərəf hansı ki azıblar təkfirdə, birinci xavariclərdir. İkinci isə hansı ki bu məsələni hasanlaşdıranlar, bu məsələni yüngül baxanlar, təbii ki, söhbət murciələrdən gedir. Deyir ki, onlar ki, deyir ki, kim ki, la ilahə illallah deyir, o müsəlmandır, nə etsə belə, hətta Allahdan qeyrisinə dua eləsə, hətta Allahdan qeyrisinə qurban kəssə, deyirlər ki, lə iləhli deyibsə qutardı, yəni kafir olmur. Hətta İslamdan çıxardan 10 məsələ ki var, necə məsələn, misal üçün. Və ya başqa məsələlər, deyirlər ki, çıxmır İslamdan. Ona görə xavarici bizi bu qismə aid edirlər, təkfirçilər, şeytanlar. Aydındır, ona görə bizə murciə deyirlər. Onlar bizim sözümüzdən, onlar məsələn kim ki şirk eləyir, biz deyirik, hələm dindən çıxmayıb, çünki hüccət çıxartmaq üçün dindən qaydalar var axı. Təkfirin qaydaları var. Tətbiq olandan sonra, hüccət çatandan sonra. Onlar bizə deyəndə ki, kim belə eləyir? Biz deyəndə ki, kafir deyir, deyirlər, siz murciəsiz. Çünki murciələr deyirlər ki, Lə iləhə desə, müsəlmandır, nə iləsə də çıxmır. Biz elə demirik axı. Biz deyirik, yox, lə iləhə desə düzdür, müsəlmandır, lakin çıxa bilər. Lakin nə vaxt çıxır? Nə vaxt? O vaxt ki, əhl-ü sünnə və cəmə kitablarda ta tabinə vaxtından bu məsələlər yazılır, yazılı şəkildə bizə indiyacın çatıb bizim mənhəc ki, insan nə vaxt çıxır? Təkfir olunandan sonra təkfirin də qaydası var, şərtləri var. Hüccət çatır və kim eləyir? O qaydalarla çıxarda bilərik, bəli biz. Lakin sizin kimi şeytanlar kimi yox. Eləyən kimi çıxarmaq o düzgün deyil. Aydın da ona görə onlar bizi bu qismə edirlər. Ya cahilliklərlə, ya da bilə-bilə, qəsdən. Deyil. Ona görə şeyx deyir ki, lakin şeyx nə deyir? Şeyx deyir ki, lakin bu səhvdir. Düzdür, kim la ilahə illallah deyir, müsəlman olur, lakin O, çıxardan şeylər ola bilər. La ilahə illallah deyən gərək, la ilahə illallah deyən gərək öyrənsin mənasın və əməli də bu la ilahə illallah uyğun olsun. Yoxsa la ilahə deyib, ona müxalif olmaq və ehtiqat eləmək ona müxalif şeylə belə müsəlman olmur. Təbii ki, bu şeyxin ümumi sözüdür. Yenə, ümumi sözlərdir. Biz də onu deyirik. Necə yəni, la ilahə deyirsən, ona müxalif çıxırsan. Hələ la ilahə illallah demək düzgün deyil.
Aydındır, bu ümumi sözlərdir ya biz deyirik. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, hədisdə gətirir ki, kim la ilahə illallah desə, onun malı və qanı haramdır başqaları üçün. Bir dənə istisna eləyir, bir dənə istisna nədir? İllə bi haqqiha, yəni onun la ilahə illallah yaşasa düzgün, haqları ödəsə. Amma haqları ödəməsə, malı və qanı haram sayılmır. Yəni, o mənada ki, döyüş olsa, qənimət düşə bilər. Aydınlıq qənimət düşə bilər. O deməkdir ki, gedir razboy ilə və s. Halaldır o mənada, haramdır o mənada, halaldırsa o mənada deyil. Aydınlıq qardaşlar. Ona görə xavaricilər hətta bu məsələdə də azıblar. Onlar deyirlər ki, kafirdirsə, razboy eləyirlər. Razboy onlara görə haram, halaldır. Aydındır, razboy onlara görə quldurçuluq halaldır. Onlara görə onlar banditdirlər. Necə deyirlər, rusca bandit, quldur bizim dildə. Ərəbcə lususlar, oğrular. Bunları da məhv eləmək lazımdır. Deyil. Ona görə Şeyx də Rahimullah deyir ki, bu səhv fikirdir. Necə ki, biz də elə deyirik. Murciələrin fikirləri səhvdir. Murciələrin fikirləri səhvdir. O demək deyir ki, kim la ilahə illallah deyir, qutardı, nə ilə eləsin də İslamdan çıxınca. Yox, İslamdan çıxardan qaydalar var, şərtlər var, əməllər var, sözlər var. Lakin çıxardmaq üçün qaydalar var. Sonra deyir şeyx, Həfidəullah, Hunaka minəl murciə, mən yəqulu la yəhkum alə əhəd, la yuhkam alə əhəd bil kufur mə dəmə yəhtəqir bi qalbihi və yəqulu la ilahə illallah bi lisanihi və ləv zəbəhə li ghayrillahi və ləv dəəli ghayr Allah və ləv istəqatə bil əmvati və məqburin. وَلَمَقْبُورِينَ وَلَوْ فَعَلَ مَا فَعَلَ فَإِنَّهُ مُسْلِمٌ وَهَذَا تَفْرِيطٌ وَالْعِيَاذُ بِاللَّهِ وَإِلْغَاءُ لِلنُّصُوصِ فَكَمَا أَنَّ الْخَوَارِجَ أَخَذُوا بِطَرَفٍ مِنَ النُّصُوصِ فَهَؤُلَاءِ أَخَذُوا بِطَرَفٍ آخَرَ مِنَ النُّصُوصِ فَهُمْ سَوَاءُ حَيْثُ لَمْ يَأْخُذُوا نُصُوصَ كُلُّهَا وَلَمْ يُفَسِّرُوا بَعْضَهَا بِبَعْضٍ وَيَرُدُّ بَعْضُهَا إِلَى بَعْضٍ وَهَوْلَا هُمُ الْمُرْجِعَ الَّذِينَ يَقُولُونَ لَا يَضُرُّ مَعَ الْإِيمَانِ مَعْصِيَةٌ كَمَا لَا يَنْفَعَ مَعَ الْكُفْرِ طَاعَةٌ طيب. Sonra Şeyx Rahimullah, Hafizullah danışır ki, onlar murciələ, təbii ki, söhbət murciələrdən gedir. Hansılar ki, onlar deyir ki, təbii ki, Şeyx burada deyir ki, هُنَاكَ مِنَ الْمُرْجِعَةِ Murciələr növləri var axı. Ona görə deyir ki, bəzi murciələr deyir ki, La yuhkama ala ahad bil kufur. Yəni onlar deyirlər ki, bir adama kafir deyilməz, hətta əgər qəlbinlə etiqad eləsə və dilinlə la ilahə illallah desə, hətta Allahdan qeyrisini sonra kəssə də, Allahdan qeyrisini dua eləsə də, istiğası, ölülərdən kömək istəsə də və s. O müsəlman qalır və elə bil ki, onlar dəlilləri tam götürməyiblər. Təbii ki, hamısının dəlilləri var. Lakin hamısı dəlil götürməkdə qüsurları var. Düzgün götürmədiklərinə görə dəlilləri azıblar. Məsələn, Şeyx deyir ki, Rahim Hafizullah, necə ki, xavaricilər bəzi dəlilləri götürüb, bəziləri tərk elədiyinə görə azıblar. Murciələrdə bəzi dəlilləri götürüb, bəziləri götürməyiblər. Amma əhlüsünə hamısı götürür dəlilləri. Hamısı götürür, sonra nəticə çıxardıblar. Aydındır, sonra nəticə veriblər. Amma dəlillər hamısını götürdüyündən sonra. Amma biri sən götürüb, o birisi sən tərk eləməyi və ya o birisi sən götürüb, bunu tərk eləməyi, onda haqqı tapa bilməyəcəksən. Necə ki, Şeyx Rahimullah, Hafizullah deyir ki, əvvəlkədə də qeyd etdi ki, əvvəlki çıxışlarında xavaricdən zərarətə düşmək nədir? Dəlillər var idi. Sadəcə o dəlillər ki, təkfirdir, kafir olmaqdandır, cəhənnəm və s. Allahın qəzəbi, onu götürüb rəhmət ayələrini qoyublar, götürməyiblər. Murcilər isə əksinə, rəhmət ayələrini götürüblər, bağışlanmağı və s. Allah-Taalanın. O ayələr ki, təkfirdir, dindən çıxardı, çıxa bilər, Allahın qəzəbi və s. lənəti onlara götürməyiblər. O səbəbi görə, həm xavaricilər bu səbəbi görə, murcilər də azıblar. Əksinə, dəlləmsin götürüb, sonra nəticə çıxarılır. Aydındır. Və sonra deyir şeyh, Hafizullah, وَاَلَاهُمُ الْمُرْجِيَ الَّذِينَ يَقُولُونَ لَا يَدُرْمَا وَالْمُرْجِيَ Lakin bundan kifayətlənmirlər. Murciə demir ki, kim la ilahə illallah deyir, müsəlmandır, nə eləsə eləsin.
Yox, Murciəlim deyir ki, o birisi məsələni gətirir sonra şeyx. Murciəlim başqa əqidəsin. Deyir, həulə humul murciəlləzini yəxulun. Lə yadurru məl iman masiyə. Sonra Murciəlim başqa şübhələni gətirir. Deyir ki, çünki Murciələ deyirlər ki, iman gətirdinsə, günah imana təsir eləmir. Zərər verməz. Amma biz deyirik nə? Zərər verər və verir. İmanı yəni zəiflədir. Xavaricilər deyirlərsə ki, xavaricilər iman getdi. Getdi sonra. İman getdi. Qalmadı. Biz deyirik, yox, qalıb. Lakin zəifləyib. Murciə deyirsə, heç zəifləməyib, yəni necə gətirmişdi, Əbu Bakırın imanla onun imanı eynidir. Və Murciələ belə deyir, səhvdir. Aydınlı biz deyirik, imana günah təsir edir və zəiflədir. İndi gəlir yenə. Kəmə lə yənfə əməl kufri ta'ə, həzə məbdəuhum və məzhəbuhum yəqulunə iman huvə eytiqadul qəlbi və ləv ləm yantıq lisanuh. Və bəzihim yəqulu imanu huwa nitqu bil lisan və law lam ya'taqid bi qalbihi. Və bəzihim yəqulu al imanu huwa al i'tiqad bil qalbi və nitqi və lisan bil lisan və law lam ya'mal bi jawarihi və kulluhum la yəqulun innal amal min al iman və bəzihim yəqulu al amal şartu lil iman və laysa dakhilan fi bal huwa şartun mukminun yusamma haulal bil murji'a min al irja və huvə təxir, ləənəhum əxarul əməl ənil müsəmməl iman. Bu qalsın gələn dərsimizə. Biraz şərhi var, ona görə inşallah biz 28-ci səhifənin əvvəlindən başlayarıq. Allah şeyxi, şeyx Fozanı qorusun, onu hifz etsin. Allah subhanətə alə alimlər rəhmət eləsin. Allah bizi də işin faydalarından etsin. Allah bizi dində sabit etsin. Assalamu alaikum və rahmatullahi və bərəkatuhu.